53 min manata sizlərə, dəyərli dostlarım, 3 otaqlı əla bir dənə həyət evi çıxartmışam. Tam təmirli, nəqd qiyməti 53 min manatdır, dəyərli dostlarım. Real alıcılara cüzi endirim olacaq. Yerləşmə yeri Xırdalanda Uğur Marketə yaxın ərazidə yerləşir və gördüyünüz kimi bura evimizin həyət yanı sahəsi kürsülüdür, dəyərli izləyicilərim, və keçid edək sizə evin daxili ilə tanış edeyim. Görün, özünüz də dəyər verin evə. Belə bir girişdə koridor sistemidir. Koridorumuz istiponla təchiz olunub, kombi xəttləri tam çəkilib hazırdır. Yaşayışdır, həyət evidir, mənzildir, dəyərli izləyicilərimiz. Girişdə solda, sağda belə bir sanitär qovşağı var. Aç göstər qardaş oranı. Tam təmirli, yaşayışlı, hazır evdir. Bax, bütün aksesuarları da var, dəyərli izləyicilər. Və qeyd edeyim ki, bu mənzildə əşyaların 90%-ə qalacaq. Gəl keçid edək, bax burada. Geniş bir dənə qonaq otağımız, dəyərli dostlarımız. Geniş qonaq otağımız var. 3 otaqlı 53 min manata və bax koridorda buraya yatdan çıxdı, göstər. Bura mətbəx hissəsidir. Elə ev sahibinin dediyinə görə elə bu mətbəxdə 3000 manat pul qoyub, dəyərli izləyicilər. Bu mətbəxdə bir dənə elektronikalar götürüləcək, qeyd eləyək bunu və keçid eləyək sizə digər otaqları da göstərək. Dəyərli dostlarımız, burada belə bir uşaq otağımız var. Ətraflı göstər qardaş. 53 min manata Xırdalanda, Uğur Marketə yaxın ərazidə, qazı, suyu, işığı daimi, dəyərli izləyicilərim. Gəl geniş bir dənə yataq otağımız var burada. Yataq otağını da göstərək. Bütün pəncərələrin də qarşısı açıqdır, dəyərli dostlarım. Səhifədəki nömrə ilə əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Yerində də baxış keçirə bilərsiniz. İstənilən saat, istənilən dəqiqə zəng edib maraqlana bilərsiniz. Sağ olun, gələn görüşlərə dək.